Bismillahirrahmanirrahim. Allahumma iftah li fihi abwab al-jinan wa aghliq anni fihi abwab an-niran ووفقني فيه لتلاوة القرآن يا منزل السكينة في قلوب المؤمنين Ey Allah'ım, bu ayda cennet kapılarını mənim üzümə aç və cəhənnəm kapılarını mənim üzümə bağla. Bu ayda məni Qur'anın tilavətinə müvəffəq et. Ey müminlərin qəlbinə avramlıq nazil edən.